müşahidər. Sizlərə bu gün dəyərləşirlərinin sınaq bir imtahanının e, riyaziyyatdan olan suallarını izahına baxacağıq. Deməli ilk sualımız nədir? 48 ədədinin natural bərlənlərinin sayını tapın. Bunu tapaqdan nəticə ilk öncə 48 ədədini sadə vurdlara ayırırıq. 12, 6. Necə oldu? Sadə vurdlar ayrılışı ki, 2^4 * 3 bilmişik ki, natural ədədlərin sayı dedikdə üslü güvəti 1 vahid artırırıq və bir-birinə vururuq. Üçüncü dərəcəli güvəti nədir? 1-dir. Ona görə də ki, 4 üsə gəlsin 1 vurulsun 1 üsə gəlsin 1. 5, 5-i də 2-yə vurduğumuz zaman 10. Doğru cavab 10. A və 48 ədədlərinin ən kiçik ortaq böləni 240, ən böyük ortaq böləni isə 12 olarsa, a-nı tapın. Biz bunu tapa bilərik. Əkob abə vurusun Əbob abə düsturundan istifadə eləyəcəyik. Əkob abə vur Əbob abəyə bərabərdir. A vurulsun B-yə bərabərdir. Ona görə də ki Əkob A 48 vurulsun Əbob A 48 nəyə bərabər olacaq? A vur 48-ə. Gəlin bizə verilmiş qiymətləri yerinə qoyaq. Deməli Ən kiçik ortaq böləni ə ki o deməkdir 240. vurulsun. Ən böyük ortaq bölən isə 12 deməkdir. O da nəyə bərabərdir? A vurulsun 48-ə. Buradan a-nı tapmaqdan ötəri 240-ı vuracam 12-yə, böləcəm 48-ə. Burda 24-ü qısadır getdi 2 dəfə, 10 dəfə 2-yə -də gedib 1 6 Çağımız neçə elədi? 60. 60 olduqda. Oldu. Növbəti suala suala baxaq burda. 24 ədədindən ki sifə 10-la qarşılıqlı sadə olan neçə ədəd var? Buna görə 24-dən sadə vurullara ayırırıq. Necə oldu? 2-nin kubu vurulsun 3. Qarşılıq sadə olan hərilləri təpaqdan götürək. Sadə vurular ayırırıq. Sonra ifadəmizi e, yəni sadə vurular ayrı şəklində yazdıqdan sonra yenə yazam vurulsun. 1-dən çıxan birinci əsas, birinci əsas kimi 1/2 bir. vurulsun. 1-dən çıxan birinci əsas, yəni 1/3. Nəcə neçə edirik? 2-nin qubu vur 3, 1-dən 1/2 çıxanda vurulsun 1/2. 1-dən 1/3 çıxanda 3/2. 2-lər ixtisar getdi, 3-dür getdi isə qaldı 2-nin kubu 2-nin kubu nə cis eləy 8. Doğru cavab 8. Dir A B daxildir B də C daxildir. E, belə bir qayda var. Əgər bir çoxluq digər çoxluğa daxildirsə, deməli həmin çoxluğun alt çoxluğu olmalıdır. Yəni A B-yə daxil isə A çoxluğu B çoxluğunun alt çoxluğu olmalıdır. B C-yə daxil isə B çoxluğu da C çoxluğunun alt çoxluğu olmalıdır. Bizim tapaçığımız cavab a çoxluğu, b çoxluğunun a çoxluğu olmalıdır. Baxaq. A bəndində A, B, C a çoxluğudur. Bizdən ola bilməz soruşur. C C çox bəndində də A, B, C bu da a çoxluğudur. B bəndində də baxırıq A, B, D, E. Görürsünüz, burada C yoxdur. C olmadığına görə bizim cavabımız olacaq B variantı. D-də də A, B, C olduğundan də yox etmirlər. Doğru cavab B bəndidir. Aha. Növbəti suala baxırıq. 6-ya bölünən ədədi tapın. Çox sadə misaldır. Yəni 6-ya -yə bölünən ədəd eyni zamanda, eyni zamanda 2-yə və 3-ə bölünməlidir. Biz D bəndini, yəni ola bilməz. C bəndinə baxsaq 201^5 * 4^7-dir. Bizim ta cavımız bu olacaq. Niyə? Son cütlə ilə bitir, bitir. Hasilin biri, yəni 201 3-ə bölünürmü? Bəli, bölünür. Deməli bizim doğ doğru cavabımız olacaq C bəndi. Digər cavablarda B bəndi tək olduğuna görə heç ümumi etlə baxmayacam. A bəndi də 5, beş, sonu 5-dir. 5 beş üstü neçə, yəni üslü gücü neçə olarsa olsun, sonu 5 beş olur. 5-i də zətn 1-ə vurduğumuz zaman 5 alırıq. Deməli tək oldu. Tək olduğu zaman da 6-ya bölünə bilməz niyə? Çünki 6-ya bölmək o deməkdir ki, həm 2-yə, həm də 3-ə bölünən ədəddir. Növbəti suala baxırıq. A ədədi B-yə bölündükdə adət edə bilən lüftə. Nataman qismətdə 2, qalığda 4 alınır. Aha. Aşağıdakılardan hansı ola bilməz? Adədi aşağıdakılardan hansı ola bilməz? Baxırıq. Bizim bir qaydamız var. Demişik ki, bölən hər zaman qalıqdan böyük olmalıdır. Bölən böyükdür. Qalıq neçədir? 4. Bölən qalıqdan böyük olmalıdır. Yəni 4-dən böyük olmalıdır. 4-dən böyük ədəd, yəni 5, 6, 7 və sair. Bu şəkildə olmalıdır. Baxırıq cavab olmasa, a buradan nəyə bərabərdir? A-nı tapacağıq 2 dənə b + 4. Əgər a-mız 10 olarsa, 2b + 4 10 olarsa. Burdan b-nin nəscə tapacağıq? 10-dan 6-sını, 6-nı da 2-yə böləndə 3. b 3 olur. Biz demişik ki, b-miz 4-dən böyük ədədlər olmalıdır. Yəni 3 ola bilməz. Onda görə də hansı ola bilməz? 10 ola bilməz. Növbəti suala baxırıq. Ümumiyyətlə çoxluqlar suallarını yazanda, yəni bu şəkildə sualları, bu tipli sualları yazanda kəsişmə falan birləşmə veriləndə diaqramla yazmaq daha yaxşıdır və daha rahatdır. Daha rahatlıqdan tapa bilərsiniz. A və B kəsişməsi boş çoxluqdur. 0 yazaq bura. NA 12-dir. Bunun adı olsun A, bunun adı olsun B çoxluğu. Bura 0dursa bura 12-dir. Normalda burada rəqəm olsa nə edəcəydik? 12-dən həm rəqəmi çıxacaqdı, çünki A ümumdür birləşməsi də 19. Bura da bir dənə x yazaq. Bu nə zaman bu ifadəmin birləşmə deyəndə hər hansını toplayırıq. Fərqlərin üstünə fərqlər gəlir və kəsişməyə gəlir. Nə zaman 19 olar? x = neçə olduqda? 7 olduqda. Deməli x 7 oldu. Cavab D bəndidir. A çoxluğu getmək sözünün hərflərindən, B çoxluğu gəlmək sözü hərflərindən ibarət olarsa A və B-nin kəsişməsini tapın. Baxaq. Hər kəsində olanları götürürük. C hərfi hər kəsində var. Baxırıq E hərfi xeyr, yoxdur. T hərfi xeyr, yoxdur. M hərfi bəli, var. Hər kəsində var. A hərfi hər kəsində var. Bir də Q hərfi hər kəsində var. Deməli bizim kəsişməyimiz nə olacaq? Elementlərin sayı istəyir 4 dənə. Doğru cavab C bəndidir. Növbəti sola baxırıq. 20% zərərlə 160 manata satılan mal var. Biz deməkdik ki, zərərlə tapandan nəyə çıxırıq? Deməli, e, malın qiyməti nə olsun? X olsun, çünki bilmirik. X çıxılsın 100də X vurulsun nisə faiz 20 faiz. Bunu bu şəkildə də yazsaq daha yaxşı olar əslində. Son siləy. Məngliməti nə oldu? X x çıxılsın. X vürülsün 100-də 20 bərabərdir necəyə? 160-a. X çıxılsın 120-si deməkdir 0.2x deməkdir. 0.2x bərabərdir 160-a. X 0.2 çıxanda 0.8x bərabərdir 160-a. X-ı tapmaqdan ötürdü. 162 bölürük. 8-ə. X da, yəni daha doğrusu 0.8-ə bölürük. Hər tərəfin 10-a vururuq. 1600, 1600-ü 8-ə böləndə 200. Aha, tapdıq ki, malın qiyməti 200 manatdır. Deyir ki, indi bu məhsulu 20% qazancla tap. Nə edəcəyik? 200-ün 20%-ni tapacağıq. Neçə eləyir? 40. Və Məmin qiyməti neçə manat idi? 200 manat idi. 200 manat üzərinə gələcək nəyi? Tapdığımız rəqəm 40-ı. Bundan neçə eliyəcək? 240. Doğru cavab D bəndidir. Aha, içliyi iştirilə, içlixi iləmiş səni tapın. Baxaq görək. Deməli, birinci A bəndinə nə deyir? B deyir A ilə C-ni kəsişdir. Aha, kəsişib. Sonra da B ilə birləşmir. Bəli, tamamilə doğru. Doğru cavab A bəndində olacaq. Diğer cavablar yanlışdır çünki b ilə c-nin birləşdirsək əgər c-nin hamısı qaralmalı idi. Ona görə də ki doğru cavab a bəndidir. 38-ci suala baxırıq. 12/7 və 3/2 arasında yerləşən ədədi tapın. Mən cavablara baxdığım zaman görürəm ki bu məxrəci mən 24-ə gətirərəm. 24-də 14. Düzdür? Digərini də gətirək. 8-ə vuraq 24-də 16. Falan görünür ki, 24-də 14 və 24-də 16-nın arasında yerləşən ədəd hansı ədəd olacaq? A bəndi. Çünki niyə? 3*8=24, -ni, 3*5=15. 24-də 15, 24-də 24 14 və 24-də 16-nın arasında yerləşir. 39-cu suala baxırıq. Bunu həll etməklə öncə nə edəcəm? Bu mötərizədəki məxrəcin cavabını tapacam. Məxrəcin cavabını tapaq. 0.3 % üstə gələcəsin. Biz demişik ki, ona böldüyümüz zaman, 100-ə, 1000-ə böldüyümüz zaman nə olur? Virgül 0 rəqəminə qədər sola gedir. 0.2-nin ona böləndə 1 vəiz sola gedəndə nə olacaq? 0.2 cavab nə çıxacaq? 0.5-ə. Sonra 0.2-ni e, böləcəm 0.5-ə. Filin soç irəgəmlər 2 dənədir, burada da 2 dənə. 100-ə vurduqca cavab neçə eləyir? 5-də 2 eləyir. 4-də 3-dən 5-də ikini çıxırıq. Kəsrləri ortaq məxrəcə gətiririk 20-də. 15-dən çıxırıq 8-in. Cavab neçə eləyir? 20-də 7. Aha, 20-də 7. Aha, sornə inirik. Tapdığımız cavabı bölük 2 tam 5-də 4-ə. Yəni 20-də 7-ni bölürük 2 tam 5 də 4 neçə demə idi? 5 tam 2/5-in 10-u 4/14-də 14 14-ə bərabərdir. 20-də 7-ni vururuq 14-də 5-i. İxtisar edirik bir dəfə, 4 dəfə ixtisar gedir. 2 dəfə, dəfə -də 1 dəfə neçə eləyir? 8/1. 8/1. Cavabımız oğul kəsr olduğundan cavab 1/8-də 1, 1 neçə eləyir? mində 125 deməkdir. Doğru cavab C-dir. Niyə? Çünki il, hər, hər birin 125-ə vura bilərik və yoxsa ki 18-ə bölə bilərik. Doğru cavab olacaq 0,125. Yəni növbəti suala baxırıq. Nə deyir? 36 ədədinin 1/5-i ədədin, hə, 36 ə, ədədin 1/5-i ilə hasili AB-yə bərabərdir. Ədəd billiyinə də bilmirik. Bilmədiyim üçün nə yazacağıq? X x-in 5-də 1-i ilə hasili bərabərdir. Açılışını yazaq birbaşa. Yəni 10a + b-yə bərabərdir. Buradan da biz, eee, vurub atsək, yəni çarpa şəklə vurub atsək, x nəyə bərabər olacaq? 50 dənə a + 5 dənə b. Digərinə baxaq. Eee, demənin 1/6-ı ilə hasili isə, deməli x-in 1/6-ı ilə hasili isə nəyə bərabərdir? ba-ya. Yəni, yəni On dənə b + 6 dənə a = dır. Burda da x nəyə bərabərdir? Burda çarpaz vuracağıq. Yəni 60 dənə b + 6 dənə a dənə, = dır. Aha. İki tərəfdən digərinə a + b-ni tapın. x nəyə bərabərdir? 50a + 5b-yə. Digərdən tapdıq 60b + 6-ya bərabərdir. Bunlar bərabərlə bilərlərmi bir-birinə bərləyə bilərik. 50a + 5 dənə b bərabərdir 60 dənə b + 6a. Aları bir yığıq, belələri bir yığıq. Yəni 50-dan çıxacağıq 6a-nı. Nə ça qalacaq? 44 dənə a. Bərabərdir 60 b-dən də 5 b çıxanda 55 dənə b. Bunu mən ixtisar eləməliyəm, çünki belə deyə bilmərəm. Ona görə də ki 11-ə bölürük və silir 4 dənə a bərabərdir 5 dənə b-yə. A neçə k olar? 5k B isə 4k. Əncə sıgımıda k-a 1 versək 5+4. Odanı nəsilir 9. Cavab cavab A variantı. Növbəti suala baxırıq. Bu tip sualları yazdıqda mən hər zaman şagirdərmə də deyirəm. Yəni bunu çalışın bu şəkildə yazın. A nəyə bərabərdir? 2 tam. Dövrü də 5. 19. 5 19 nə edəmirdi? Yəni 19lar dövr eləyir. B bəndi 2 tam. Dövrə qədər çıxan 5. Dövrəliyen rəqəm 19dur. Gəlin yazaq 19. 19. 19 19. Burada rəqəmlər sanki bərabərləməyəndən törə. Buru 1 1 də yaza bilərəm çünki 1-dən sonra 9 gələcək. C bəndində yazaq. C məndə nədir? 2 tam. Dövrə qədərki rəqəm 51. 4-ə Dövrə, dövrəliyen rəqəm neçədir? 9. 9 tamları bərabərdimi? Bəli, bərabərdir. Tamam, soru gələn 519 hərbində gəlib. Eynidir. 519-dan sonraki rəqəmləri biz gəlin müqayisə edək. Ən böyük göründüyü üçün burada nədir? C-dir. 999. B-də nədir? 191. A-da nədir? 519. Burada görünür ki, ən kiçiyi B olacaq. B A-dan kiçik, A da C-dən kiçik olacaq. Doğru cavab harda? A mən D olacaq. Aha, məxrəci 32 olan düzgün kəsrlərdən neçəsi sonlu kəsr şəklində göstərmək mümkündür? Biz demişik ki, məxrəc 2-lərdən və 5-lərdən ibarət olmalıdır. Bunu bir sonlu onluq şəklində kəs kəsr şəklində göstərək. 32-yə baxdığım zaman 32-də 2 və yoxdur. Yəni sadə vurulardığımız ar zaman nə olur? 2 üstdə 5 olur. Düzdürmü? Və düzgün kə kəsrdən söhbət gedirsə, Deməli sonuncu kəsrimiz olacaq 32də 31 olacaq. Bu da göründüyü kimi məxrəc yalnız 2 üstü 5-dən ibarətdirsə 1 biz də burada bütün, yəni nə nə versək, yəni bu şəkildə 32 üstü n in, nə versək bütün qiymətlərdə bu nə olur? Sonlu onluq kəsr şəklində göstərmək mümkün olur. Amma biz 32də 32 yaza bilmərik. Niyə? düzgün olmur. Bizə düzgün oğlanlar istəyir. Düzgün oğlan nə qədər olacaq? 31 dənə. Doğru Də cavab B variantı. <coughs> Sinifdə oğlanların sayı bütün şagirdlərin 14-də 5 hissəsidir. Yazıram burası sinif. Yazıram oğlan, yazıram qız. Oğlanların sayı bütün şagird, bütün şagirdləri x olsun. Oğlanların sayı 14-də 5 hissəsidir bütün sinifin. Nə olacaq? 14-də 5, yox üzr istəyirəm. 14-də baş cəlay Aha. Oğlanlar nə qədoldu? 14də 5x. Əgər oğlanlar 14də 5x say, yəni qızlar nə qədə olur? 14də 9x. Bildinizə x-dan 14də 5x-i çıxıb tapdım. Aha. Şənədir, şimdiki qızların sayı 18 nəfərdirsə. Qızlar nə qədədir? 14də 9. x bərabərdir 18 saat. Burdan x da bərabərdir. 18 bölürəm 14-də 9-a. Neçə eləyir? 2. 2-nin 14-də vuranda 28. Səfirin 10 minə qədərdi 28. Bizdən nə istəyir? Oğlanların sayını istəyir. Yəni 28 vurulsun oğlanlar nə qədərdi? 14-də 5. X-in də yerinə 28 yazdım, ixtisar elədim. 2. 2-nin də 5-ə vuranda 10. Ciftdən neçə oğlan var? 10 dənə oğlan var. Növbəti sola baxırıq. Məhlulda duzun suya nisbəti.Duz nə qədədir? 2 k. Eee, deməli su nə qədədir? 3 k. Baxırıq. <coughs> məhlulun düsturu nə təhrdir? Yəni fərq yoxdur, yəni həll olan, yəni fərq duzdur, spirtdir, yoddur. Bölürük məhlulun miqdarına. Bizim duzumuz nə qədədir? 2 k. E, suyumuz nə qədədir? 3 kdır. Məhlul nə tər olacaq, məhlul? Məhlulun 5k olacaq. Niyə? Duzla suyu toplayacağam. 2k + 3 dənə k vurulsun 100-ə. Bu da bərabərdir 5k-da 2k vurulsun 100-ə. Qalar qısa getdi. 100-ü 5-ə böləndə 20. E, 20-ni də 2-yə vuraanda 40. Neçə faiz olacaq? 40%. B variant. El, demə elin əvvəlində 50 qəpi olan çörək 20% bahalaşmışdır. Yeni qiymət nə qədərdir? Biz demişik ki, bahalaşanda nə edirik? Faizin tapırıq və həmin ədəd neçə idisə, onun üzərinə həmin ədədi gəldik. Tapdığımız faizi gəldik. Əgər yox ucuzlaşıbsa nə edirik? Çıxırıq. Həmin yəni, tapdığımız faizi çıxırıq. 50 üstə gələnsin 50-nin 20%. Sıfırlar getdi. 10 50 da 10 gələndə 60 qəpik. Necə olub? 60 qəpik olub. 46-cı suala baxaq. 4 dənə traktor tarlanın ə, deməli yarısını neçə günə şümləyir? 10 günə şümləyir. 10 traktor bütün tarlanı neçə günə şümləyər? 10 traktor bütün tarlanı neçə günə yacaq? Tarlanın hamısının 20. Bəs 10 traktor əsasən şumul yar x günə. Gördüyünüz kimi günlə sayı azalacaq, həki azalma oldu ona görə tərs mütənasib olacaq. Tərs mütənasib taploqdan görə x bərabərdir. Deməli, indiririk, onu vururuq 4-ü vururuq 20-yə, bölürük 10-a. 80/80 də 10 böləndə 8. Deməli, 8 günə şumlayacaq. Aha növbəti sağa baxırıq. A böl B, deməli bu bu şəkildə yaza bilərəm. Əslində mən bunun məxrəcinə 1 yazıram. 3 böl 1. A neçə k olacaq? 3k. B neçə k olacaq? 1k. C neçə k olacaq? 3k. D isə 1k. E 3k olacaq, F də 1k olacaq. Cəmi yəni, burada yerinə qoyaq, hesablayaq. Deməli, A C E 3k 3k elədi neçə k? 3k + 3k + 3k bölünsün. Bunların cəmi, bunlarda k-dır, 9k bölünsün 3k-ya. 9k-nı 3k-ya böləndə nə çıxacaq? 3. Dolu cavab D bəndidir. Baxırıq növbəti suala. Əlaçı şagirdlər sinifin 80%-ni təşkil edir. Əlaçı olmayan şagirdlər isə 4%. Fazini. Sinifdə x şagird olarsa 80x-in 80%, 80 toplamdan nə edirik? x-i vururuq 100%-ə. O deyilir 0.8x. 0.8x əlaçıdırsa, demə 0.2x da nədir bunun? Əlaçı deyil yəni, əl də, yəni əlaçı olmayan da isə var, 4 nəfər bərabərdir 4-ə vurduqda x bərabərdir 4-ü böləndə 0.2-yə 4-ü böləcəyik 0.2-yə. 10-a vuracağıq. Məxrəcə sürətə. Cavab neçə eləyəcək? 40/2 20. Aha. Əlatis şagidlərin sinini istəyir bizdən. Əlatis şagidlər neçə nəfərdir? Cəmi şagidlərin neçə nəfərdir? 20. Əlatis şagidlə nə qədərdir? 0.8x. Neynəyəcəm? 0.8-i vuracağam 20-yə. O da neçə eləyəcək? 16. Demə nəsayıla şagirdləm var 16-a. Biz sinifini hamısını tapmışdıq 20 dənə. Növbəti suala baxırıq. Biz demişik ki, görürsünüz ki, nisbət tənasübdür. Tənəsübün orta hədlərinin hasili bərabərdir kənar rədlərinin hasilinə. Yəni bunu düzgün olmaya kəsə çevirsək əslində. Necə eləyir? 3də 2 üçün 6, o da 2*8, 3də 8x = 1/2 * 15də 16-ya. Biz bunu birbaşa da yazaq elə ən yaxşısı x = 1 bir xətt çək misallar qarışmasın. İzahlar. x = 1/2 * 5/16. Böləcək bunu 3/8-i. Bunu da böldüyümüz zaman bölmə olur vurma. Məxrəc və surət yeriyin dəyişir. 8/3. -də İxtisar eləyirik. 16 getdi. Cavab nə oldu? 5/3. A bəndi. Aha. <coughs> Baxırıq. Gə 8-ci sual, bayaq həll elədiyim sualdandır. Duz var və duz nə qədədir? 25 qram. E, su nə qədədir? 100 qram. Məhlulun ümumi duz nə qədə olacaq? 25. Məhlul nə qədər olacaq? Həll olan üstə gəlinsin, həll edənlə tapsaq, yəni 25 qram + 100 qram o da nə iç eləyir? 125 qram. Məhlulumuz oldu 125. Biz demişik ki, duzun miqdarını bölürük məhlul miqdarına, vururuq 100-ə. 25-ə getdi 5 dəfə. 5 də 100-ə böləndə 20%. Həm 2-yə, həm 3-ə bölünən iki rəqəmli ədədlərin yəni, sayını tapın. Ən kiçisi iki rəqəmli kimdir? 3-ə bölünən, 6-ya bölünən. Üzr istəyirəm, 2-yə, 3-ə bölünsə 6-ya bölünür. 12. Ən böyük kimdir? 96. Necə edəcəm? Böyükdən kiçiyi çıxacam. Böləcəm. Artım, artım, artım nədir? 12, 18, 24, bu şəkildə də. Deməli artım 6-dır. 6-ya böləcəm. Üstünə 1 gələcəcəm. 96-dan 12 çıxanda 84. 84-ü 6-ya bölünsündə 1 gələcək. 84-ü 6-ya böləndə 10, dəfə, 14 dəfə, 14-ün də üstünə 1 gələndə 15. Doğru cavab B variantı. Aha, əbovuş istir bizdən 48 56. Biraz böyüdək ki bura yer olsun. A, hə, 50-ni sual, sonuncu sual. 48-i sadə vurlara ayıraq. 2 24 2 56-nı ayırıram. 2 28 2 14 2 7 7 7-yə də bir dəfə 64 -də ayırıram. Məsələn, bilirəm 64 deməkdir, 2 üstü 6 deməydi. 2-yə bölürəm. 32-ni 2-yə bölürəm. 6 2-yə bölürəm. 8 2, 4 2-də 2, 2 1dir. Baxıram. Əbovu tamamlanır, ortaq olanları seçirik. Biz ortaq olanları seçəcəyik. 2 2 2 hər ikində 2 var. Yenidən hər ikində olanları dairə alıram. Gördüyünüz kimi. Başqa ortaqı varmı? Xeyr, yoxdur. Hər üçündə olan kimlərdir? 2 vur 2 vur 2. Hasilini çıxır 8 eləyir. Doğru cavab A variantı. Dinlədiyiniz üçün təşəkkürlər.